Hər vaxtınız xeyir olsun. Sabunçu rayon, Sabunçu qəsəbəsində Sabunçu keçidinə və hava limanı yoluna yaxın məsafədə 2,2 sot torpaq sahəsində yaşayışlı 4 otaq həyət evi satılır. Kürsülü və qoşadaşlı kanalizasiya sistemi mərkəzidir. Sənədi bələdiyyə sənədidir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. İstilik sistemi də kombidir. Həyət hissəsi belə bir çardaqla bağlanıb. Sol tərəfdən də zirzəmisinə keçid var. Təmirli həyət evidir. Qeyd etdiyim kimi tam təmirli həyət evidir. Bura evin dəhlizi, sol tərəfdə mətbəx yerləşir. Satış zamanında mətbəx mebeli evdə qalacaq. Sol tərəfdə bir otaq, qonaq otağı, 4-ün 8-ə inşa olunub qonaq otağı. Evin qiyməti 145 min manat, real alıcıya endirim mümkündür. Və bir otaq, ikinci yataq otağı və hamam və sanitar qovşaq ikisi birlikdə. Qiymət 145 min manat, sənədi bələdiyyə sənədidir, yerləşmə yeri Sabunçu rayon Sabunçu qəsəbəsidir.